Anar Aygün'ü təhqir etdi. Əvvəla kanala abunə olub videonu bəyənməyi unutmayın. Stilist Anar Ağakişiyev xalq artisti Aygün Kazımovanın xarici görünüşünü təhqir edib. Qafqaz Info xəbər verir ki, o Instagram səhifələrinin birində müğənninin videosuna şərh yazıb. Qoca transa oxşayır. 53 yaşında azərbaycanlı xanım belə görünməməlidir. Hər şeyin ədabi üsulu var. Həyatda ən çəkindiyim şey yaşlananda Allah ağlımı almasın. Stilistin fikirlərinə dəstək olanlar da olub, onun özünü tənqid edənlər də. Sosial şəbəkə istifadəçiləri Anar Ağakişiyevi tənqidlə təhqiri qarışdırmamağa çağırıb. Onlar həmçinin stilistin bir zamanlar Aygün Kazımov ilə çalışdığını, eləcə də hazırda türkiyəli müğənni Bülənd Ersoy ilə əməkdaşlıq etdiyini xatırladıblar.